Salamlar, saygılar, əziz izleyenler. Hər vaxtınız xeyir olsun. Bu günləri yeni bir programla sizin xidmətinizdəyik. O cür ki, demişdi ki, bizim verilişimizin o ermənilər haqda bir programımız getdi. Cənab Profesor Əli Əskərli ilə onun devamını vədə vermişdi sizə. Tətilatdan dolayı bu yeni ilinlə əlaqədar olaraq bu Amerikada tətilat oldu. Bu tətilatdan imkan tapamadık ki, həm bu verilişi aparaq, sizlə üzr istəyirik və həm Əli bəydən üzr istəyirəm. Onun üçün indi yenə bu ermənilərin köçürülmək haqqında necə Qarabağda və Azərbaycan ərazilərinə ermənilərin köçürülməyi üçün hansı tarixdən olubdu, hansı zamandan irəli gəlibdi, bunu bircə biz mübahisə aparacaq və sizin xidmətinizə bunu çatdıracaq. Hörmətli Əli bəy, bizim verilişimizə xoş gəlmisiniz. Xahiş edirəm bu millətimizdən, xalqımızdan, güneyli, kuzeyli bazı qardaşlarımızdan bir salamlaşın, verilişə başlayaq. Bəli, əvvəla təşəkkür edirəm dəvətiniz üçün. Bəli, yarım qalan proqramımızı tamamlasaq yaxşı olar. Hamına salamlayıram, əziz dostlar, həm vətənlər, soydaşlar, dindaşlar, vətəndaşlar, qardaşlar, bacılar, atalar, analar, hamınızı salamlayıram. Sağ olun izlədiyiniz üçün. Əli bəy, siz bilirsiniz ki, Azərbaycanın Qarabağ ərazisinə Gülüstan Türkmənçay müqabiləsindən sonraki Rus müsəllət oldu bizim böyük hissə ərazimizə və Azərbaycanı iki tikiyə böldülər. Xahiş edirəm, əgər bir açıqlama versiniz bu haqda, mən çox məmnun olaram. Bəli, çox doğru buyursunuz. Biz həmişə Azərbaycanın parçalanmasını, başlanğıcını Gülüstan müqabiləsi olaraq görürük. Tarix kitablarımızda o cür yazıb. Daha sonra Türkmən çay müqabiləsini görürük. 1813-də, digəri də 1828-də olub. Bununla da bildiyimiz bu Azərbaycan coğrafiyası bölünüb, parçalanıb. Düzdür, bəzən həmin o müqabilələrə istinad edərək bəzi insanlar o müqabilələrin tutaq ki, yenidən qüvvəyə minib-minməyəcəyini filan tartışırlar. Onlar tarixə qovuşub. Çünki o vaxt ki, dövlətlər bugün mövcud deyil. Nə o vaxt ki, İranda mövcud olan dövlət mövcuddur, nə də Çar Rusiyası mövcuddur. Yəni, tarixin bir parçasıdır. Amma bunun əhəmiyyəti sadəcə hüquqi deyil. Təbii ki, bunun başqa mənaları da var. Təsəvvür edən ki, iki qardaşı ayırırsan bir-birindən, bir ailəni iki yerə parçalayırsan, və Araz çayı sərhəddin bir hissəsi olduğuna görə Araz da ayrılığın simboluna çevrilib. Yəni, mən bunu daha çox siyasi tərəfinə baxıram. Tutaq ki, tarixi olaraq Azərbaycan parçalandı 1813-də. İkinci dəfə İran, Azərbaycan, Qacar sərkərdəsi Abbas Mirzə yanılmıramsa cəhd elədi bir daha şimalı geri almağa və yenə məğlub oldu Çar Rusiyasına. O zaman Çar Rusiyası çox qüvvətli bir dövlət idi, inkişaf eləməyə başlayırdı. Bütün Qafqazda gözü var idi, artıq çoxdan başlamışdı o işğallara, yavaş-yavaş. Daha əvvəldə gəlmişdi Gəncəyə, Sisyanovla filan 1805-ci ildə Cavad xanla danışırıq, biz ara-sıra bilirsiniz. Bunların poeması, tarixi dastanları yazılıb, yəni də xalqımız çox yaxşı bilmir bunları. O xanlıqlardan danışırıq, İrəvan xanlığından, Qarabağ xanlığından və s. Amma Ruslar bu şəkildə bir müqavilə ilə indi şimali dediyimiz Azərbaycanı almamışdılar 1813-ə qədər. Bu o zaman baş verdi. Artıq hüquqi olaraq damqasını vurdu bir şeyə və dedi ki, artıq mənim bir hissəmdir bura. Bu əhəmiyyəti çox böyük idi Rusiya üçün. Həm geostrateji əhəmiyyəti var idi, həm də yavaş-yavaş iqtisadi bir əhəmiyyətə malik olacağını görürdülər. Bakı neftindən dolayı, bilirsiniz, bu daha sonra olacaqdı və yüksələn bir şəkildə o ehtiyac hiss eləyəcəkdilər. Dünyanın gözü, məsələn, təxminən 100 il sonra dünyanın gözü Bakıda idi. 1800 deyək ki,
13'dən 1828'dən 1918'ə gələndə 90 il sonra tutaq ki, neft quyuları ki orada inşaat edir. Artıq hər kəs Bakıya sahib olmaq istəyirdi. Ermənilər istəyirdilər Bakı bir erməni dövlət qursunlar, Bakı paytaxt olsun. Fransızların gözü oradaydı, İngilizlərin gözü oradaydı, Rusların gözü oradaydı. Ki buna gələriz biraz sonra ki, Azərbaycan necə nail oldu ki, Bakının əlində saxladı. Bir möcüzədir əslində, yaxşı analiz eləsək görər ki, böyük bir möcüzədir. Yəni, Azərbaycanlıların Azərbaycan türklərinin, ümumiyyətlə türklərin inanılmaz bir tarixi uğurudur bu. Ki Bakını qoruyub saxlaya bildilər, hər şeyə rağmen saxlaya bildilər. Yalnız 1800-cü illərə geri getsək, bilirsiniz, Şimali Qafqazı işğal edirdilər, Dağıstanı, bugün Çeçenistan dediyimiz yeri filan. O xalqları çox da tabi eləyə bilmirdi Rusiya özünə, amma cəhd edirdi. Artıq başlamışdı, yəni gözü bütün Qafqazlardaydı. Bax, bu 1813-dən 1828-dən əsasən ona nail oldu. Çünki, düzdür, biz tarix kitablarını filan oxuyuruq, xaricilər tərəfindən yazılmış kitabları filan. Həmişə bəziləri Azərbaycana dırnaq arası baxırlar. Onlar deyirlər ki, Rusiyanın Qafqazlara doğru irəliləməyinin əsas qarşısına olan güc dağlılar olub, dağıstanlılar olub, dağıstan xalqları olub, çeçenlər və qeyri. Dağıstanda çox sayda xalqlar yaşayır, kiçik xalqlar. Onların hamısı bir vəhdət şəklində ruslara mane olub. Yəni, Azərbaycanı çox kiçik görür. Əslində, doğru deyil. Çünki nəhai hədəf Azərbaycan olub. Çünki nəhai qüvvə, onların insanları birləşdirən, tutaq ki, kimli filan hamısı Azərbaycanda olub. Dil Azərbaycanda olub ki, bir dil ətrafında Azərbaycanlılar, bugün Azərbaycan simbolik olaraq deyirəm, tutaq ki, birləşmişdilər, daha böyük gücüdürlər, daha böyük dövlət qurmuşdular tarixdə. Bir ənənələri var idi və s. özlərini qoruyub saxlamağa bacarırdılar. Başqa azınlıqları idarə eləmək ənənəsinə sahib idilər. Bunlar hamısı Azərbaycandaydı. Yəni, Rusiyanın əsas hədəfi Azərbaycan olub. Arada mani olub, da ki, Dağıstan xalqları filan. Ona görə də 1813-də və daha sonra 1828-dəki bu müqavilələr imzalandı. Rusiya buna çox böyük bir tarixi müvəffəqiyyət kimi baxmağa başladı və bu bizim faciəmiz idi, təbii ki. İndi buna başqa cür baxanlar var. Çağdaş Azərbaycan tarixçiliyində bunu başqa cür dəyərləndirənlər də var. Məsələn, bəziləri deyir ki, o vaxt bu Rusiya ilə birləşmə baş verməsə idi, indiki Azərbaycan olmazdı, indiki mədəniyyət olmazdı, biz çox geri qalardıq. Və s. və s. Mən bunlarla razılaşmıram təbii ki, çünki necə bir dinamika davam edərdi, baş verərdi bu regionda. Azərbaycan parçalanmasaydı, biz həqiqətən hansı inkişaf yolunu xəttini seçərdik, bunları təxmin eləmək çox çətin məsələdir. Heç kim, yəni Rusiyanın Azərbaycanı işğal eləməyində müsbət pozitiv bir şey axtarmasın, axtarmamalıdır. Qeyri-etikdir və həqiqətə uyğun deyil. Yalnız daha sonra nə oldu? Azərbaycan parçalandı, parçalanmağı da bir tərəfə qalsın. Həm İranda, İran dediyimiz coğrafiyada türklər biz itirməyə başladıq. Böyük itkilərə məruz qaldıq. Mədəniyyət baxımından, kimlik baxımından, dilin istifadəsi baxımından, torpaqların müstəqilliyi baxımından yavaş-yavaş yəni hər şey farsların əlinə keçməyə başladı. Hər nə qədər türk dövlət olsaydı da 1924-25-ə qədər deyək ki, türklərin hakimiyyətdə olduğunu iddia eləsək də, əslində yavaş-yavaş fars mədəniyyəti gəldi iqtidara. Bu İrandır, bunları siz məndən çox daha yaxşı bilirsiniz, çox təəssüf. Bir də bizim Şimali Azərbaycanı... Mən danışacağım indi siz. Şimali Azərbaycana da gəlincə yenə bilirsiniz ki, Azərbaycan xüsusən Bakı bir iqtisadi boom mərkəzi oldu yavaş-yavaş, artıq sənayeləşməyə başladı. Sonra yavaş-yavaş bir dünyada, bütün dünyada yer üzündə əsas neft mərkəzinə çevrilməyə başladı. Ta təsəvvür eləyin ki, Oktyabr inqilabına qədər. Oktyabr inqilabı dönəmi deyilə o qədər qarışıq bir dönəmdir ki, 1917-18, daha sonra bizdə bir demokratik cümhuriyyət quruldu ki, bunun haqqında ayrıca danışmaq lazımdır. 18-20-ci illərdə 23 ay müstəqil olduq. Bax, bunun əsaslarını, bunun təsəvvür eləyin ki, idarəçilik sistemini və s. bunları ayrıca bir proqramda danışmaq daha yaxşı olar. Siz buyurun, istəyirsiniz İran haqqında bir neçə kəlmə deyin. Bax, ayrılıq İrandakı Azərbaycanlılara, İrandakı türkmənlərə, türklərə necə təsir elədi? Çox gözəl bir mövzudur, ortaya qoyduz. Bilirsiniz, siz bir şeyə çox diqqət elədiniz. O da budur ki, necə bu hakimiyyət türklərin əlindən çıxdı?
Bilirsiniz, bu Türklerin elinden bu hakimiyyətin çıxmağı, yəni İrançılıq bir ideyası yaranması hansı tarixdən başlanır? Səfəvilər dövründə Şah Təhmasiblə birgə şərqşinaslar başladılar Səfəvi dövründə İrana diqqət mərkəzində qoyub və İran imperiyasının türklərin əlindəydi və türklərin sultasının altındaydı, başladılar bunlara tarix yazmağa. Hindi şərqi adındakı Hindistanı ki cadın istilasının, İngilisin istilasının altındaydı. Bu Şerli qardaşları adında, yəni iki qardaş idilər bu Şerli. Bu kampanyada çox böyük həmiyyətli və casusluq işlərini bunlar həyata keçirirdilər. Bunlar bir dənə Fars, bir dənə dərviş gətirdilər. Zaten Şah Təhmasibin devrində ora və bu orada dərvişlik edildi. Çünki sofilik cadın ideyasının sövkənəcəyi elə Şeyx Səfiyyəddin Ərdəbilinin özü bir dənə sofiydi və bu sofilikdən gəlib şiəçilici cad edib və hətta özü şiə də olmayıbdı, özü əhli sünnət olubdu, sünni olubdu. O cür ki, özünün təfsiri Quranı vardı, təfsiri Şeyx Səfiyyəddin adında. Orada hər yanda Ömərə çatır, ya Əbu Bəkrə çatır, ya hamısını çox hörmətlə yad edir və deyir ki, Ömər rəziyallahu anhum, yəni Allah razı olsun Ömərdən. Yəni, bu cür ifadələr ki, şiələr heç vaxt bunu işlətməzlər. Bu dərviş məqsudu ki, gətirəndən sonra Şah Təhmasib əmr elədi ki, dərvişlər cad olsun. Bütün hiss edirdi ki, bu dərviş de ki, İslamı inhirafa tərəf çəkir, aparır. Bu sofilik inhirafa aparır, İslamı o məsrindən uzaqlaşdırır. Onun üçün bu Məqsudun iki dənə oğlu var idi. Həmin ruhaniyyətin İranda mədnasını boymaq. Yəni, biz görürük ki, kampaniya şərqin, yəni İngilislərin Hindi şərqidə cicad eləyibdi. O kampani başlayır bu İranda bu ruhaniyyət təbəqəsinin keyfini cad eləyə, yaradan. Və bu başladı şubiyyətçilici İranda cad eləyir və o sistemi idari İranı Farslıların əlindən cad eləyir. Ruhaniyyətin məbnasını onlar qoyub, bir iddədələr etiqadı vardı ki, Səfəvilər ruhaniyyəti yaradıb. Yox, ruhaniyyəti yaradan Hindi şərqi və İngilisin cadlarıdır. O müstəşarlarıdır ki, onların əlindən cad eləyib. Və indiki ruhaniyyətin məbnası elə oradan başlayır və oradan. Və maraqlısı budur ki, o Hindi şərqinin vasitəsilə və müstəşarqani Urupa başladılar bu farslara tarix yazar. Ağa Məhməd Xanı Qacar deyir ki, bu farslar çalışır ki, cadın İranın hakimiyyətini ələ keçirdələr. Yəni, türklərdən bunlar şahlığı alalar. Və Məhəmməd Rıza Şahı Pəhləvi ki, gəlir cada, o bəstər sazı fərhəngi, yəni o fərhəng sazı və tarix sazlıq ki, eləyiblər, tarix ki, yazıqdılar və gəlir başlayır. Bu cada. Və Rıza Şah gəlir, hökuməti alır və millətsazı deyirlər. Yəni, hüviyyət türkünü inkar edir, deyir, bunlar əslən Farsdan, yəni Tahtdan, ondan, Talışdan, filandan, Azərbaycandan heç zat yox imiş. Bunlar elə Talış imişlər, Tat imişlər, Azəri imişlər. Azəri adında bir hüviyyət yoxdur. Azəri adında bir dənə qovm yoxdur. Və oradan başlandı bizə Azəri demək.
Mindi Cüneyllilerin niye Azeri'den adları atıcı gelir? Buna göre atıcı gelir ki, bu Azeri. Ondan sonra Qacar devrinde bu cenç, İran, bazı adam deyir ki, İran Rus davası. Yox, burada Azerbaycanlılar sadece dava edibdir. Ve bu Azerbaycan davasında da Fətəli Şah istəyirdi tezliklə Ruslarla cad eləyələr, müsalihə eləyələr, sülh eləyələr və onun sülhünün qabağını aldılar. Mollalar aldılar, mollalar cahat verdilər və İngilis ki, qol vermişdi Azərbaycana yardım eləyə və Azər-İran hakimiyyətinə yardım eləyə bu vədəsinin altına vurdu və Ruslar gəldilər, qalib oldular bizə və Türkmen, Kürdistan çayı əvvəl zada oldu, müqabiləsi bağlandı və burada bir dənə siyasət getdi. Bu siyasət bu idi ki, erməniləri gətirib yerləşdirələr. Zada bir dənə şəxsiyyətdən ad apardınız, Sisyanov. Sisyanov Qribaydovla bircə, Qribaydov zadın Rusun elçisiydi, böyük elçisiydi zadda, Tehranda və Ruslarla o Sisyanov, Lazarov'u o zadda Qarabağda əkir və istəyirlər o Qarabağı və o ərazini ta Naxçıvanın özünü də orada erməniləri yerləşdirələr və erməni zadırlar. İndi siz buyurun. Ya, çox təşəkkür edirəm. Çox doğrudur. Çünki Rusiya möhkəmlənmək istəyirdi. Bir buffer zona yaratmaq istəyirdi orada. Özü ilə İran və Türkiyə arasında xüsusən ermənilər yerləşdirmək məqsədi. Bəli, həm də onlara müəyyən söz vermişdi, həm də həmişə o insanları öz lehinə istifadə edəcəyindən əmin idi. Yəni özünə bir forpost düzəldirdi, bir qala düzəldirdi orada ki, öz vassalını həmişə istifadə eləmə haqqına çevriləcək, yavaş-yavaş bu haqqa sahib olacaqdı və təbii ki, orada bir vassallıq qurmaq niyyətində idi. Yəni, müstəqil bir erməni dövləti yox, Rusiyadan asılı tutaq ki, bir erməni zonası. Bəli, bu burada yavaş-yavaş, bəli, çox vədlər verdilər ermənilərə, çox-çox vədlər. Yəni, bu 1915-də olmadı ki, bu 1800-cü illərdə oldu, 1828-dən başladı. Təbii ki, bunu danır ermənilər, ermənilər tarixi çox saxtalaşdırır. Mən sizə bir şey deyim ki, tarix beynəlxalq hüquqda heç bir rol oynamır. Əgər tarix beynəlxalq hüquqda hər hansı bir rol oynasaydı, gələ dünyanın siyasi xəritəsi təzədən çəkiləydi. Yəni, bunun heç bir rolu yoxdur, amma bir obyektivlik naminə və həqiqət naminə həmişə gərək gerçəkləri danışasan, ya da gerçək nədirsə inandığını danışasan, saxtakarlıq etmək düzgün deyil. Mən həmişə deyirəm, əgər gerçəklər bizim əleyhimizədirsə, fərqi yoxdur, onu da demək lazımdır. Bu şəkildə ermənilər köçürməyə başladılar bölgəyə, bugün Qarabağ dediyimiz bölgəyə, bugün Ermənistan dediyimiz bölgəyə daha sonra başladılar köçürməyə və s. Yalnız iş sadəcə onunla bitmir ki, sadəcə köçürməklə bitmir. Bunu köçürdərkən bu ermənilərin erməni əhalisini çoxaltmaq lazımdır. Kimin hesabına çoxaldırsan, yerli əhalinin hesabına çoxaldırsan. Yerli əhali kimdir? Müsəlman türklərdir. Adına nə deyirsən deyə, Tatar deyiblər zaman-zaman. Tatar da bir türk bolunun adıdır, problem deyil. Deyək ki, Azərbaycanlıların, deyək, bugünkü təbirlə deyək, hesabına bu insanları neyəcəksən bəs oradan? Ya köçürəcəksən, ya öldürəcəksən. Və bunun ikisini də eləyibdilər tarix boyunca. Həm köçürüblər, yəni elə bir vəziyyət yaradıblar ki, insanlar qaçsın, yəni canını götürüb qaçsın. Və yaxud da öldürüblər. Peki, bəs insanları öldürmək üçün neynəmək lazımdır? Özləri təşkilatlanıblar, silah alıblar Rusiyadan, Rusiyadan əsasən ki, silah vasitəsilə bir üstünlük əldə eləsinlər. Və bu baş verib 10 illərlə təsəvvür eləyin orada. Amma əsasən bu 1900-cü illərin əvvəllərində daha böyük bir vüsət aldı. 1905 qətliamı var, bilirsiniz. 1905, sonra 18-də, 20-də dediyimiz kimi... Məhəmməd Səhid adının qanlı sənələr kitabı elə ona aiddi, yazılıbdır. Bəli. Amma indi bu insanlar bir torpaq əgər əldə edirlərsə və orada öz əhalilərinin sayını artırırlarsa, erməni əhalisinin, türklərin hesabına və qismən də kürtlərin hesabına, çünki onlar öldürürlər, qovurlar,
qətliam edirlər. Təsəvvür edən ki, demək ki, bir dövlət qurmağa çalışır. Yəni, bir siyasi müəssisə qurmağa çalışır orada. Bir siyasi müəssisə olmasa, nə olursa olsun, adını nə qoysa qoysun, erməni dövləti falan və s. Yəni, olmur. Mütləq onu eləməlidir. Ona cəhd edir və Çar Rusiyası da bunlara söz verir. Amma iş elə gətirir ki, müharibə başlayır 1914-cü ildə və 1918-ci ildə bitəndə Çar Rusiyası da artıq məlum olur, yox olmuş olur və Osmanlı da yox olmuş olur. Bütün məsələ burasındadır ki, müharibə gedə-gedə ermənilər çox xəyanət edirlər Osmanlıya. Səhv dəyişdirirlər, Osmanlı ordusundan qaçırlar, rusların tərəfinə keçirlər. Sonra cəhbədəki Osmanlı ordusuna silah, sursat, yemək və s. gətirən dövrün tutaq ki, şeylər içində olanaqları içində nə varsa həmin o transport, nəqliyyat vasitələrinə hücum edirlər. Tutaq ki, arabalara, arabalarına, öküz arabalarına və s. hər şeyə dağıdırlar. Yəni o bağlantıyı, o bağı kəsməyə çalışırlar mərkəzlə cəhbə arasında. Bu da çox böyük bir xəyanətdir, çünki birbaşa məğlubiyyət deməkdir və hökumət məcbur qalır bunları təhcirə göndərir, yəni deportasiyaya göndərir. Bu da başqa bir məsələdir. Çox... Sizin bir dənə sözlə, siz sözünüzü yadınızda saxlayın, sizin sözünüzü kəsim, çox üzr istəyirəm, çox önəmli bir mövzulardır. Burada bir dənə erməni özü Bağdasaryan adında, ki, əlbəttə bu Mustar adla, yəni qondarma bir adla bu kitabı sonra əvvəl çıxardıbdır. Bu kitabı Makaronka adında ermənilər adında bir dənə kitabdır. Bu kitabda çox gözəl məlumatlar verir. Bu məlumatlar bundan ibarətdir ki, ermənilər o ruslara bir 5-ci qalon kimi bunlar işləyirlər. Bu özü yazır, Bağdasaryan özü yazır bunu. Deyir ki, 5-ci qalon kimi istifadə edirlər və hətta deyir iş o qədər gəlib belə cad özünü göstərir ki, güya bu cad ermənilər kilisalarda başlayırlar rusları uğur qazanmağına dua edirlər. Aydın aşkar cadları. Bu, əlbəttə, siz indi buyurun, mən gənə dedim. Bilsiniz, Türkiyədə bu məsələyi az çox araşdırmış yaxşı tarixçilər var. Məsələn, Yusuf Halacoğludur mu? Keçmiş Türk Tarix Qurumunun başqanı. Bəli. Yusuf Halacoğlu, məsələn, çox gözəl araşdırıb bunları, çox kitablar yazılıb. Orada deyir ki, Türk Tarix Qurumunda çox sayda bəlgələr var. Türkiyədə nə qədər erməni qalıb, ev adresi nə qədər var, kimlər adlarını dəyişib və s. kimlər gedib. Yəni, Türkiyədə çox gözəl bəlgələr var arxivlərdə filan ki, ermənilər Rusiyadan hansı hara, tutaq ki, Vana və yaxud da Ərzurum bölgəsinə filan hara nə qədər silah gətiriblər, silahları necə gətiriblər, ermənilər arasında necə dağıdıblar və s. Siz təsəvvür edən ki, Osmanlı müharibədədir və müharibəni tutaq ki, çox da müvəffəqiyyətlə apardığını söyləmək mümkün deyil. Və siz birdən-birə yerli əhalini yox eləməyə çalışırsınız ki, yəni orada bir dövlət qurasınız, əhaliyə, yerli əhaliyə hücum edirsiniz, onları öldürürsünüz, əsgərləri öldürürsünüz, silah-sursat arabalarını dağıdırsınız və s. Yəni, nə etməlidir bu dövlət? Buna bir ölçü götürməlidir, düzdürmü? Və bu insanlar, bu yəni Osmanlı hökuməti bunları öldürmür, bunları sadəcə deportasiya edir ölkənin bir tərəfindən başqa bir tərəfinə və hamısını da deportasiya eləmir. Baxın, yəni arxivlərə baxanda arxivlərdən üzə çıxır ki, təxminən 300 min erməni yerindən tərpənməyib. Bir Norman Stone adında bir tarixçi var, Şotland ola bilər, yəni Böyük Britaniyadandır, əsasən onu deyə bilərəm. Məncə ölüb artıq. Norman Stone'un gözəl bir yazısı var. Çox kiçik bir yazı idi. Chicago Tribune-ası deyə bir qəzet var orada çap eləmişdi. İllər əvvəl oxumuşam, yadımda qalıb. Təxminən belə bir argument ortaya qoyur ki, Hitler Almaniyasında, məsələn, yahudilərə qarşı soyqırım olarkən, onlar kəndli, şəhərli, qəsəbəli, taşralı filan deyə yahudiləri ayırmadılar. Əgər yahudiləri kəsirsənsə və yaxud qovursansa, öldürürsənsə,
qaz çəmbərlərində boğursansa və s. orada artıq onların heç bir şəhərdə, kənddə, orada, burada yaşamağına məhəl bir ayrı seçki hissə qoymursan, düzdürmü? Yahudidirsə və salam, bu artıq bir səbəbdir onların ölüm üçün. Bir bax, bu, məsələn, genositdir, soyqırımıdır. Amma deyirsiniz, Osmanlıya baxın, İstanbuldakı ermənilərə toxunulmadı. Misal üçün, Bursa'daki ermənilərə toxunulmadı. Böyük şəhərlərdəki ermənilərin heç birinə toxunulmadı. Heç birini deportasiyaya göndərmədilər. Bəs bu necə bir soyqırımdır? Yəni, erməninin birinə toxunurlar, birinə toxunmurlar. Demək ki, o ermənilər ki, bir təhlükə ərz edirdi Osmanlıya, Osmanlı ordusuna, yerli xalqa, dinc əhaliyə, qadınlara, uşaqlara, zaten kişilər əskərlikdə idi, orduda müharibədə idi. Və o təhlükəni ortadan qaldırmaq üçün bu insanları keçici olaraq deportasiya edirlər ölkənin bir tərəfindən başqa bir tərəfinə. Və bu çox qüvvətli bir tarixi arqumentdir, çox qüvvətli bir arqumentdir. Və gerçəklikləri var. Təsəvvür edin ki, 300 min erməniyə toxunmurlar birincisi. İkincisi, müharibə bitəndən sonra, sizə ona deyim ki, hələ, 1916-cı və 17-ci illərdə, Birinci Dünya Müharibəsi 1918-də bitir. Yəni, bitmədən əvvəl, 16-cı və 17-ci illərdə ingilislər təhcir olunan, deportasiya olunan ermənilərin səhvlərindən qaçan gənclərdən ibarət bir erməni legionu qurur. İngilislər qurur bunu. Amma onları fransızlar Türkiyəyə gətirir, Kipirdən gətirirlər təzədən. Və Kilikya dediyimiz o bölgədə, o Adana, İskəndərun filan, o bölgədə, Antalyadan başlayır, o Kilikya bölgəsində deməli onlar istifadə edirlər. Erməni legionunu fransızlar istifadə edir. Çünki ermənilər orada bir Kilikya cümhuriyyəti qurmaq istəyir. Baxın, ermənilər sadəcə Qafqazlarda bir cümhuriyyət qurmaq fikrində olmur. Sadəcə, deyək ki, Doğu Anadolu'da, Şərq Anadolu'da bir cümhuriyyət qurmaq fikrində olmur. Van bölgəsində misal üçün ermənilər həm də Kilikya'da, yəni Aralıq dənizinin sahillərində, bax, Adana'da, İskəndərunda, Antalya'da, bax, o Torosların tamamı, oralarda da bir cümhuriyyət qurmaq istəyir. Bir Kilikya erməni cümhuriyyəti planları olur bunların. Və yenə eyni taktikanı işə salırlar. Bu cümhuriyyət qurmaq üçün neynəmək lazımdır? Yerli əhalini azaltmaq lazımdır. Çünki yerli əhali türkdür, müslümandır və türkdür. Və bunları kəsmək, tökmək lazımdır və eyni taktikanı həyata keçirirlər. Başlayırlar oradakı insanlar. Gəliblər qətliam edirlər. Bəli, baxın, təsəvvür eləyin ki, o dərəcədə bir qətliam edirlər ki, orada fransızların özləri etiraz eləməyə başlayır. Və fransız ordusunun səhvlərində olan müsəlman senegallılar olur. Müsəlman senegallılar, afrikalılar. O insanlar gedirlər öz üstlərinə, öz şeylərinə, komandirlərinə raport edirlər ki, bu belə olmaz. Bunlar vəhşət törədirlər. Və o insanlar Fransaya özləri, fransızların özləri Fransaya mərkəzi hökumətə çoxlu yazılar göndərir. Bunlar hamısı arxivdə var ki, bu legionu dağıtmaq lazımdır. Çünki bunlar nə edir? Bunlar soyqırımla məşğuldur. Əslində, onu ingilislər onu etnik təmizləmə kimi lansə edirlər, dokumentlərində var. Bunlar üzə çıxarıb əslində türklər, amma bunu dünya qəbul eləmək istəmir. Çox təəssüf. Sonra... İranda, üzr istəyirəm, İranda nəşr olan bir dənə kitab var. General Sir Percy Sykes, ingilis generalıdır. Bu general özü yazır, deyir ki, bunlar heç yanda əksəriyyət olan bir cəmiyyət olmayıbdılar. Bir cəmiyyət olubdular ki, hər yanda azlıqdılar. Amma başqa dövlətlər, əcnəbi dövlətlər bunların o hissiyyatından, o millət faşistçiliyindən istifadə edib və bunları məmur kimi öz xidmətlərinə çağırıb və bunlardan istifadə edirdilər. Bəli, 1919-da Birinci Dünya Müharibəsi bitəndən sonra Türkiyədə qanun çıxarırlar, təzə bir qanun çıxarırlar və deyirlər ki, o qanunda deyir ki, Türkiyədən gedən ermənilər geri qayıda bilər və belə bir şey var. Bu da yenə arxivlərdə mövcud olan bir şeydir və bilinən bir şeydir. Onlar qəbul eləmir ki, belə bir qərarnamə olub. Buna qərarnamə deyirlər. Amma qərarnamə qanun gücündə olur adətən. Yəni, ona görə qanun demək doğrudur. Məsələn, bu qərarnamədə nə deyirlər? Deyirlər ki, kim geri gəlsə, evləriniz geri veriləcək. Hətta evlərinizdə başqa insanlar yaşayırsa belə, qaçqınlar, mültəcilər, kasıblar, bilməm kim yaşayırsa belə problem yoxdur. Boşaldılacaq və geri veriləcək. Qərarnamədə deyilir. Mallarınız qalıbsa geri veriləcək. Sonra təzmin ediləcək, kompensasiya ediləcək. Hər nə varsa hamısını kompensasiya edəcək. Sonra yollarda əgər məsrəfləriniz olubsa və yaxud nə hansısa itkiyə məruz qalıbsınızsa hamısını dövlət qarşılayacaq. Və yenə müəyyən bir miqdar pul təşkil edir ki, yəni yenidən düzəninizi qurana qədər
özünüzə yer eləyənə qədər, iş tapana qədər, işinizi qurana qədər və s. yenidən sizə dövlət filan qədər kömək edəcək. Və bunların geri gələnlərin hamısını edirlər. Və orada göstərilir ki, təxminən 300-400 min arasında erməni geri qayıdır. Və bu hardan bilinir? Çünki İstanbuldakı erməni Patrik xanası heç vaxt dağıdılmır. Bu Patrik xana, İstanbuldakı erməni Patrik xanası Sevr anlaşması zamanı Amerikaya təqdim eləmək üçün erməni nüfusun deməli sayını verir ki, nə qədər erməni yaşayır harda. Bax, orada bunların hamısını yazır ki, bu qədər var idi 300 min, təxminən 400 min də geri gəldi, oldu 700 min filan. Amma bunları danırlar bu gün hamısını ermənilər, hamısını danır. Deyirlər ki, məsələn, 3 milyon erməni kəsildi. 3 milyon erməni yox idi o vaxt. Bütün ermənilərin tamamının sayı 1 milyon yarım olardı. Amma burada əsas məsələ nədir? Müxtəlif mənabələrdə ziddiyyətli sözlər elə ermənilər özləri yazır. Zaten Pastor Maçiyan yazır ki, 2 milyon 100 min. Bəli. Onlar İsmail Rai yazır 1 milyon 800 min. Bəli, çox ziddiyyətlidir, çox doğru buyursunuz. Mən də elə illərdən bəri, 20 ildən bəri hansı ortamda bu söhbət açılıbsa, ki çox açılıb, mən də həmişə etiraz eləmişəm. Akademik çevrələrdə, tutaq ki, auditoriyalarda müəyyən professorlar danışıb, siyasətçilər danışıb, həmişə etiraz eləmişəm. Ki mənə bunun ağır nəticələri də olub sözün açığı. Nə qədər ağır başa gələcəksin etiraz eləmişəm. Yəni söz altında qalmamışam heç vaxt. Və həmişə demişəm ki, yaxşı. Və həmişə türklərə də demişəm, özümüzünkilərə də demişəm, yaxşı, tutaq ki, türklər erməniləri qırdı və yaxud onların ölümünə səbəb oldu. Bəs ermənilər türklərdən nə qədər qırdı? Buna da baxmaq lazımdır. İki tərəfli baxmaq lazımdır. Əkrəm Əyidəsli Daş Yuxuları yazdı. Bir yazıcı kimi, məsələn, mən tutaq ki, onun azad söz demə haqqına sahib olduğunu düşünürəm. Həmişə demişəm ki, onun haqq hücum elədilər onu o qədər. O istədiyi kimi yazma haqqına sahibdir. İstədiyi şeyi yazma haqqına sahibdir. Amma mənim incikliyim ondan ibarət oldu ki, tək tərəfli yazdı. Yaxşı yazırsan, erməninin başına gələn müsibətdən yazırsan, misal üçün deyirəm. Sən mütləq Azərbaycanın da başına gələn müsibətdən də yazmalısan. Yəni bu qədər insan oradan qovuldu, gəldi, didərgin oldu, sərgərdan oldu. O insanlar gəldi misal üçün Qərbi Azərbaycandan, Ermənistan dediyimiz torpaqlardan. Onlar gəldilər və Azərbaycanın ağır günlərində Azərbaycan üçün də müəyyən problemlərə səbəb oldular. Çünki Azərbaycan o yükü qaldırmağa hazır deyildi misal üçün. Hardan baxsanız Azərbaycana böyük bir zərbə oldu. Tutaq ki, bugün Azərbaycan... Əlbəttə bu həm Azərbaycanın güneyində olubdu, həm də quzeyində olubdu. Bu o Türkiyədən qaçan ermənilər hamısı gəlibdilər bizim o Azərbaycanın o Makudan başlanır ta Urmiya, Urmuda hətta o birinci dünya müharibəsində oradakı silah sursatı içə aparmışdı Ruslar. Ruslar hamısını verirlər erməniyə. Andranik adlı bir dənə erməni elə orada nə cür soyqırım yaradıbdı həmin 1918-lərə aid elə araz boyu bizim ta Naxçıvandan tutdu ta Zada qədər İrvana qədər elə o taylı bu taylı Azərbaycanlıları soyqırıma məruz qoyubdular. Xoyda, Səlmasda ondan sonra Urmuda Seyid Əhməd Kəsrəvi yazır 180 min, amma Düşdür Cavadi heyətin dədəsi rəhmətlik Əli heyət ki, hətta zadın bu nəql edir Düşdür Cavadi heyət özü, mən özümə də deyibdi, sonra qəzetlərdə də yazıbdı ki, orada 300 min nəfərə yaxın tək Urmu özdə o zaman ki, İranın 10 milyon nəfər cəmiyyəti var idi. 10 milyon cəmiyyətdən 300 mini Azərbaycanda qətlama məruz qalır. Bəli, indi siz təsəvvür edin ki, bu o zamandan davam elədi 1988-ci ilə qədər. Orada da dayanmadılar. Həmin Andranik gəlibdi, gedibdi İrvandan, Naxçıvanda ondan sonra Zadda. Hətta bu İrvan, bu Zada Andranikə deyirmişlər qulağı kəsik. Zadda türklər bunun orada Zada eləyiblər, tutublar bunun qulağını kəsib boşlayıblar. Bəli, indi bu insanlar, bu ermənilər əslində zamanında Osmanlıda
Milleti sadaka, yani sadık millet adı almışdılar. Ama bunları yoldan çıxarırlar. 1800-cü illerden 1860'dan, 70'den, 80'den itibaren. Bunlar İsveçrədə filan tələbə təşkilatları qururlar. Hıncaq, Daşnak Üstün Partiyasını filan qururlar və terror işlerini. Gürcistan'da Daşnak Üstün Partiyasını Gürcistan'da Tiflis'də qururlar. Daha sonra təsəvvür edin ki, bunlar 1921-ci ildən sonra, təxminən 20-ci ildən sonra deyək, bu her şey biraz ortalık toz duman çekilenden sonra, sular durulandan sonra biraz. Bunlar bir dönüp geri bakanda bazı objektif insanları, hatta Daşnak Üstün Partiyasının özü belə etiraf edib ki, ermeniler esas istifadə edilen pis günə koyan türkler olmadı. Fransızlar, İngilizler ve Ruslar oldu esasen. Çünkü bunlar çok kışkırtmışdılar, kızıştırmışdılar, ortaya salmışdılar, dəstək vermişdilər, vədlər vermişdilər. Ama sonra o vədlərinə ya əməl eləmədilər, ya əməl eləyə bilmədilər. Ya da öz mənfəətləri nə tələb edilir, bəli, ermənilər onların da mənfəətləri üstündə düşmədi. Sonra daha ermənilər də bir şey istəmirdi, bunu da daha sonra qızışdırdı ruslar ki, bəs soyqırım olub, soyqırım olub. Yəni bu rusların özlərinin o azınlıqlara, Sibirdə törətdiklərinə, Şimali Qafqazda törətdiklərinə baxsaq, deyərik ki, bəs rusların özləri, əgər ermənilərin ki soyqırımsa, rusların özlərinin ən az bir 50 dənə soyqırımı olub tarix boyunca. Məsələ burasında ki, demək güclü olmaq lazım dövlət olaraq ki, belə soyqırım sözlərinə yaxşı cavab vermək mümkün olsun. Bunu da yenə çox təəssüf ki, Erdoğana qədər çox eləyə bilmədilər. Erdoğan gözəl hərəkətlər elədi. Yəni çox qətiyyətli hərəkət elədi mənada. 2008-də, 2009-da filan təklif elədi, dedi, gəlin bir tarix komissiyası qurulsun, beynəlxalq elm adamlarından, tarihçilerden ibaret olsun, ermeniler de orada olsun, türkler de olsun, amerikalılar da olsun, onlar bunlar. Arxivlər açıq, siz oturun burada işləyin, objektiv bir nəticəyə varaq. Əgər o objektiv nəticənin sonucu bizə soyqırım olub desə, biz soyqırımı qəbul edək. Əgər olmayıbsa, siz artık bundan sonra soyqırım olub deyə bir şey deməyin. Bunu qəbul eləmədi ermənilər. Çünki bütün dünyaya soyqırım olub deyə bir yalanı artıq qəbul etdirməyə bacarıblar. Ona görə də geri addım atmadılar. Bir, ikincisi, yəqin ki, bizdə öz arxivləri də var onların, Boston'da var, orada burada var, bəzilərini açmırlar filan. Yəqin özləri də çox əmindilər ki, belə bir şey olmayıb. Yenə, hər hansı bir şəkildə erməni hadisi ölübsə, bu dövrün şərtləri çərçivəsində ölüb. Birinci, dünya müharibəsi çox ağır şərtlərdə davam elədiyi vaxtlarda ölüb. İnsanlar aclıqdan ölmüş ola bilər, susuzluqdan ölmüş ola bilər, təhsil sırasında ölmüş ola bilər. Bəziləri təhsil sırasında təbii ki, eşkiyaların, quldurların hücumuna məruz qalıb ölüb. Amma yenə də ən az 1 milyon, təxminən bəlkə də 1 milyon yarım, 2 milyona yaxın türk də öldürülüb ermənilər tərəfdən. Bax, bu tarixi gerçəyi də onların həmişə qabağına qoyub. Ərz edirəm də, tək sadəcə Güney Azərbaycanın 2-3 şəhərində bunlar 300 min zad eləyib. Amma Qarabağın düz üzbəüz bizim Qaradağ, yəni Culfa ətrafında olan soyqırımlara hələ heç olmayıb. Onlar amara gəlməyibdilər. Heç vaxt onlardan söz açılmayıbdı. Hətta gəlibdilər. O araz, o indiki imişli ərazisində, Kazım Paşa özü gəlibdi, orada müharibə aparıb ermənilərlə. Düz bizim kəndimizin düz qabağında mənim babam o müharibədə iştirak edirdi. Bəli, indi mən sizə deyim ki, bizim dostlar, tarixçi, həm vətənlər, vətəndaşlarımız, tarixçi alimlərimiz burada elə bu televiziyanın ekranında danışırlar. Xəqani bəy, Nazir bəy, diğer dostlar, onlar tarixi bəlgələrlə danışır. Onların əllərində gözəl bəlgələr var. Biz çox da oralara, o dərinliklərə enməyəcəyik təbii ki, ehtiyac yoxdur. Yalnız bir şey deyim sizə ki, misal üçün Andranik mənim babalarımın yaşadığı bölgəyə də gəlib. Məsələn, Xəqani bəy keçən verdiklərim indi Amasiyadan bəhs elədi. Amasiya indiki Ermənistanda bir rayondur. Amasya rayonuna gəlib Andranik və orada bir-iki kəndi yox edib. İlanlı kəndini məsələn, başdan başa Qılıncdan keçirdi. Yalnız insanlar, Xəqani bəy dedi ki, dağlıq olduğuna görə çox girişməyib.
O qədər də tarixi gerçəkliyi əks etdirmir sözün açıq. Çünki düzdür, yüksək, çox yüksək bir ərazidə yerləşir Amasyağbaba bölgəsi. Yalnız çox o düşündüyü qədər də dağlıq deyil. Dağlar var, amma hərəkət eləmək üçün maniyyə yoxdur oralarda. Hərəkət çox asandır orada. Əsas orada məsələ, əsas məsələ o ki, insanlar çox tez təşkilatlanmağı bacarıblar. Məsələn, İbiş kəndində bir Kərbəlayı İsmail olub, yanılmıramsa, o insan çox təşkilatlandırıb bütün kəndləri. Və çox demək olar ki, insanlar çox cəld tərpəndiyi üçün bölgəyə yaxın Osmanlı ordularından, əskərlərindən silah təmin eləməyi bacarıblar. Yəni silah gətiriblər. Məsələn, bizim kənddə də yaxşı silahlanıb insanlar Qaraçanta kəndində. Və ilk o yerə çatıb ki, bizim kəndi mən sizə təsvir eləsəm, təsəvvür edən ki, bir dağın ətəyində yerləşir. Dağın adı Hulley dağdır. Və sağında, solunda yüksək təpələr var ya da alçaq dağlar var. Ora hətta Bakıya getməkdə olan Nuri Paşadan bir top alıb gətirirlər. Orada Mustoyölən təpəsi var. Mustoyölən, baxın, adından sizə deyirəm. Oraya yerləşdirirlər. Mən atamdan eşitmişəm, atam öz atasından eşitib, misal üçün. Və təsəvvür edən ki, bizim kəndlə, Qaraçanta kəndindən, sonralar ermənilərin məskunlaşdığı Cələb kəndi, onlar Cıracor deyə adını dəyişmişdilər. Kənd arasında bir qayalıq var, bir dərin bir dərə var. Çətin dərədir adı və onun dərənin dibindən çay keçir, çayında da Arpa çayıdır. Təsəvvür edən ki, o çayın digər tərəfində, yenə dağların arasında ermənilər, Andrankin qoşunları lager qurub və oradan o Mustoyölən dağın üstünə Nuri Paşadan alınmış həmin topu yerləşdirir bizim insanlarımız və həmin o erməni adamlarına, yəni Andrankin adamlarına oradan atəşə tuturlar. Və bunlar görürlər ki, artıq Azərbaycanlıların əlində top var və oradan gəlirlər. Başqa yer oradan qaçırlar. Bax, bu şəkildə Amasyalılar özlərini qoruyub, müdafiə ediblər. Yenə də iki kənd yox olur. Gümrüdə, Gümrü çox yaxın idi. Çünki Amasya deyəndə Amasyanın böyük bir hissəsi Ağbabadadır. Az bir hissəsi də Şörəyeldədir. Ermənilər həmin o Şörəyel ovalığına Şirək deyirlər. Yəni, onlar o adı dəyişiblər. Orada oranın ən böyük şəhəri və tarixi şəhəri Gümrü şəhəridir. Bir arada Sovet dövründə Lelnakan oldu. İndi Qumayri deyir ermənilər. Əsl tarix adı Gümrüdür. Gümrüdə çox böyük qətliam eləyiblər. Türkləri pusquya salıblar, qadın uşaq demədən yox eləyiblər. Amma biz buralara çox girməyək, çünki vaxtımız azdır. Sizə yox, deyim ki, təqribən bir 20 dəqiqə hələ qalıb. Baxın, başqa bir şey demək istəyirəm. Demək ki, əsas insanlarımızın, həm vətənlərimizin diqqətini bir məsələyə çəkmək istəyirəm. Bu insanlar planlı çalışıblar. Təsəvvür edək ki, Qarabağ problemi onların bu geniş əsirlik planlarının tərkib hissəsidir. Yəni, bunlar gündük düşünməyiblər. Baxın, bu insanlar həqiqətən o məkirli siyasətlərini bir proqram halına salmağı bacarıblar. İndi deyirəm ki, əgər həqiqətən siz proqram olaraq tutaq ki, 100 illik bir proqram hazırlamağa qabilsinizsə, belə başınız bu qədər işləyirsə, gərək elə bir proqram yazarlar ki, bunlar bir də bu problemlərdən sıyrılıb çıxmağı bacarsınlar. Çünki o proqramı nə qədər həyata keçirməyə çalışıblarsa, öz qazdıqları quyuları özləri düşüblər. Bugün tamamən psixologiyaları pozulub onların. Çünki nə vaxt, onlar bilər ki, müvəqqəti üstünlüyü əldə ediblər, Qarabağda da o baş verdi, amma nəticədə darmadağın oldular. Yəni, bu insanlar özlərinin, öz proqramlarının, siyasətlərinin nəticəsində travma üstündə travma alırlar və bunda başa düşənləri var artıq, çox şükür. İndi gəlin, bir məsələyə deyinək burada. Bunların əsas gözləri olub Bakıda, daha sonra Gəncədə. Baxın, Azərbaycan Demokratik Respublikası, yəni Məmməd Əmin Rəsulzadənin Respublikası, Fətəli Xoyskin Respublikası. Bəzən tez-tez indi bizim Prezident İlham Əliyev tərəfindən də tənqidlərə məruz qalıb ki, Yerevanı verdilər onlara. Bu doğrudur, təəssüf ki. İrəvan kəndini, şəhərini daha doğrusu, üzr istəyirəm, Türkdə kənd deyir, Türkiyə türkləri. İrəvan şəhərini Azərbaycan Demokratik Respublikası ermənilərə paytaxt eləsin deyə veriblər. Bu bir gerçəkdir, bir tarixi gerçəkdir. Yəni, İrəvanda keçən Fəqani bəy və Nazir bəy ikisindən biri, bəlkə ikisi də izah edirdi. O əhali dəyişimi necə olub? Təsəvvür edən ki, vaxt var idi ki, oranın əhalisinin 70-80, hətta 90%-i türklərdən ibarət idi. Ya bu necə oldu birdən-birə erməni şəhər oldu? İrəvan da desək, bunun... Nazir bəy Əhmədli. Əlbəttə, təhqiq eləyibdir, sağ olsun, 14-15 il kitab bahaqda. Siyahəsinlə yazıbdır, o vergilər ki, veribdilər şəhərdə, kəndlərdə, o vergilərin əsasındakı ermənilərin arasından çıxıb, onu
Hamısın zaten zaten lifted. Çok böyük görüb, alqışlayıram onu, salamlayıram buradan. Çok böyük görüb. Başka dostlar da o işleri görürler. Yani faktla, sənətle, dokumentla, faktla ortaya koyurlar ki, bəs bu şehir Türk şehir olub, Azərbaycanlıların şehir olub. Bəs Azərbaycan Demokratik Cumhuriyeti niye o şehir olara vermek məcburiyyətinə qaldı? Bax, dövrün tələblərindən biri oydu. Ermənilər gözlərini tikmişdilər Bakıya, heç olmasa Gəncəyə. Yəni bir dövlət qurub Gəncəni paytaxt eləmək istəyirdilər. Məsələn, Gəncədən, Gəncəbasardan, o bölgədən onları çıxarıb, heç olmasa o tərəfə sıxışdırmağa çalışdılar. Çünki onların da qüvvələri, gücləri məhdud idi. Yəni hamısını almaq olmurdu, o insanları yox eləmək mümkün deyildi və doğru da deyildi. Çünki onların siyasəti də fərqli idi. Amma baxın, burada ən əsas məsələdən biri odur ki, ermənilər Bakını ələ keçirməyə çalışırdılar və 1918-ci ildə buna nail olmuşdular. Demək olar ki, nail olmuşdular. Ermənilərlə, erməni çetələri ilə, o quldurları ilə Bolşeviklər Bakını rəsmən almışdılar. Baxın, bizim romanlarımızda da var. Əli və Nina onu filan oxusanız, yəqin ki, oxumusunuz, o vaxtda danışarıq gələcəkdə. Orada belə görünür. Düzdür, bizim tariximiz Sovet dövründə bunu açıqlığı ilə, çılpaqlığı ilə doğru bir şəkildə yazmırdı. Çox təəssüf ki, indi bilmirəm yazır, yazmır, amma bunların daha yaxşı bir şəkildə, daha objektiv yazılmağa və bilinməyinə ehtiyac var Azərbaycanda. Demək, təsəvvür edin ki, yenə bu məqamda öz ağır, tutaq ki, içində olduğu ağır müharibə şəraitinə baxmayaraq, Osmanlılar Bakıya, Azərbaycana köməyə ordu göndərdilər. Nuri Paşa da Azərbaycanda ona görə sevilir, düzdür mü? 1918-ci ildə 15 sentyabr deyirik, sentyabr ayının 15-ində gəldi və Azərbaycanlara, yerli Azərbaycan əhalisinə kömək elədi. Amma o vaxta qədər, baxın, təsəvvür edən ki, ermənilər Azərbaycanda aşağı yuxarı bəlkə milyon, bəlkə də daha çox insan qırmışdı. Çünki bu rəqəmi də dəqiq vermək mümkün olmur. Tarixçilərimiz, ən gözəl tarixçilərimiz bu işlə məşğul olanlar da bu rəqəmləri dəqiq verə bilmirlər. Çünki Qubada qətliam oldu, təsəvvür edən Şamaxıda qətliam oldu, Bakıda qətliam oldu, Salyanda qətliam oldu. Bugünkü Ermənistanın demək olar ki, hər tərəfində qətliam oldu. Hər tərəfində, yəni Basar keçər, Göyçə, deyək ki, Vedi, Amasya, deyirəm ki, kəndi siliblər balaca bir bölgədə. Gümrünün ətrafında, misal üçün, verdirdilər, yenə dostlar danışırdı burada, nə qədər qəhrəmanlıq göstərib, hamısı, yəni əlinin gəldiyi qədər özlərini qorumağa çalışırlar. Amma bu insanlara qarşı müqavimət göstərmək çox çətin idi. Çünki insanlar hazırlıqlı idi və dəstəyi var idi, silahı var idi və s. və çox qansız olublar. Yəni təmizləyək bu insanları buradan, türkləri yox edək ki, burada erməni əhalini yerləşdirək və erməni dövləti quraq şəkildə hərəkət edirdilər. Bax, bu şəkildə Bakını xilas eləmək Azərbaycanlılara nail olub. Sonra da Bakı bilirsiniz, daha sonra Sovet dövründə, yenə 2-ci Dünya müharibəsində deyərdim ki, Sovetlər İttifaqının, daha doğru desək, yəni Sovet İmperiyasının faşist Hitler Almaniyasını məğlub etməsində əsas rolu Bakı neft oynadı. Bakı oynadı. Bax, o neft oynadı. Bax, bunu görürdülər. Yəni, çünki orada bir sənaye mərkəzinin olduğunu, orada bir, yəni oranın bir pul qaynağı olduğunu, oranın bir gəlir mənbəyi olduğunu çox gözəl bilirdilər və bunun onların nə qədər vacib olduğunu da yaxşı bilirdilər. Bax, Azərbaycanlılar da belə bir tarixi uğra imza atıblar, amma yenə deyirəm, Nuri Paşanın dəstəyi ilə, Türk ordusunun dəstəyi ilə. Sonra çox acınacaqlı şeylər olub təbii ki, oralarda. Çox türk əsgəri, tutaq ki, əsir düşüb bir müddət, onları Nargin adasına göndəriblər. Nargin adası da Bakıya çox yaxındı, amma olduqca quraq bir yerdi, ilanların mələdiyi bir yerdi, orada susuz ac qalıblar. Yerdi insanlar onlara necə kömək edib filan. Bunları biz əsasən tarix kitablarından daha çox müəyyən ədəbiyyat kitablarından, ədəbiyyatdan öyrənirik. Demək ki, bu ermənilərin gələk yenə müasir dövrümüzə Sovet dövründə səssiz qalmalarının əsas səbəbi olub ki, baş qaldıra bilməyiblər. Yəni, kommunizm, ideologiyası və rejim bunlara imkan verməyib. Amma bu imkanı tapan kimi yenə baş qaldırdılar. Yəni, bunların nə planları yox olmuşdu, ortadan qalxmışdı. Nə tutaq ki, bunların arzuları artıq yox olmuşdu. Nədə niyyətləri? Hamısı da var idi, hamısını da saxlayırdılar. Və Qarbaçov biraz perestroika yenidən qurma və şəffaflıq siyasətini
tətbiq eləməyə başlayan kimi bu insanlar yenə o köhnə planlarını güzel çıxartmağa başladılar. Keçən görüşümüzdə də demişdim, 60-cı, 70-ci illərdə hələ bunların planları bilinirdi Bakıda. Çünki bunlar artıq o böyüklər ki, danışırdı öz planlarını gizlin-gizlin. O, bəzən uşaqlar işlirdi, uşaqlar öz sinif yoldaşlarına deyirdi. Bax, indi mənə çox onu xatırladan insanlar var sağımda, solumda ki, bax, mənim filan rəfiqəm belə demişdi ki, buralar qarışacaq 70-ci illərdə misal üçün. Demek ki, bunları bilirdiler. Sonra bunlar Qarabağda təşkilatlar qurmuşdular, durna təşkilatı, bilmem ne təşkilatı vs. Bunlar çok hazır idiler. Ve inanın ki, ermeniler bu kadar hazırlaşmaqlarına bakmayarak yine Azerbaycanlara bir şey edilmezdiler. Eğer ki, Kreml tarafsız kalsaydı, Rusya tarafsız kalsaydı, yine onların dəstəyindən istifadə edir Azərbaycanda, Xocalıda və digər yerlərdə soyqırma imzasılar. Yəni, bunlar heç geri çəkilmədilər. Bəs indi belə bir tarixi şərait yaranıb bu dəqiqə. Mən həmişə deyirəm, müxtəlif ortamlarda da demişəm ki, ermənilər bugün, ağıllı ermənilər Azərbaycana yenə sağ ol deməlidir. Çünki Azərbaycanlılar, bax bu axırıncı müharibədə erməniləri məğlub eləməklə onlara bir şans daha verdilər. Ki, özləri İçinə düşdükləri psixolojik o vəziyyətdən çıxa bilmirlər. Onların təhdət şüurunda bir yenilgi var, bir yazıqlanma var, bir aşağılıq duyğusu var ki, çıxa bilmirlər oradan. Yəni, bütün dünyaya biz qurbanıq, bizi əzdilər, deyib ağlayıbsız deyiblər, 100 ildən çoxdur. Bax, o sindromdan qurtula bilmirlər. Qurtula bilmirlər deyə, baxın, Qarabağı əlində saxlaya da bilmirdi. Qarabağ bunlara çox düzdür, bəzi müəyyən mənada gəlirlər verirdi, çünki torpağını əkirdilər, buğda götürürdü. Onlar təxminən o ehtiyac hissedildikleri buğdanın haradasa 40%-ni işğal altında olan torpaqlardan götürürdü. Bir tərəfdən əslində, bəli, doğrudur ki, oradan oranın tutaq ki, yeraltı mədənlərini işlədirdilər, fransız şirkətləri var idi, qızıl mədənləri filan. Yəni, çox gəlir götürürdü, amma o bir tərəfdən də bunlara yük idi. Yəni, nə idarə edə bilir, nə əldən buraxa bilir, nə yardan doyur, nə əldən qoyur. Yəni, bacarmır. Bax, Azərbaycanda bunlara belə bir şans yaratdılar ki, artıq qurtulun, bu Dağlıq Qarabağ yükündən qurtulun. Başlayın, özünüz inkişaf edəyin və s. Bax, buradan necə qabağa gedə bilərlər? Çünki bunu Ermənistanda hər kəs istəmir. Yəni, Ermənistanda hələ də daşnaqlar var, hələ də ultramilliyyətçilər var, faşistlər var, hələ də Türklərin hamısını kəsmək lazımdır deyənlər var. Bu insanlar bundan barışa bilmir. Bir də qabağa baxmaq istəyənlər var ki, biz bu fəlakətdən qurtulmalıyıq deyənlər var. İnteqrasiya lazımdır deyənlər var. Ruslardan qurtulaq deyənlər var. Rusların artıq müstəmləkəsi olmaqdan qurtulmaq lazımdır deyənlər var. Gerçək müstəqilliyi əldə eləmək lazımdır deyənlər var. Rus ordularını Ermənistandan çıxartmaq lazımdır deyənlər var. Və bu insanlar bunu deyirsə, onda nəyə güvənirlər? Bu insanlar artıq Türkiyə ilə Azərbaycanla qurulacaq gözəl münasibətlərə güvənirlər. Ki, yəni, Türkiyə və Azərbaycanla qurulacaq gözəl əməkdaşlıq münasibətləri artıq bizim Rusiyadan asılılığımız azaldacaq. Onlarda biz o dərəcədə əmin olmalıyıq ki, artıq təhlükəsiz bir ortamda yaşadığımızdan. Rusların ordusuna, silahına, sursatına ehtiyac belə hissələməməliyik deyən ermənilər var, təbii ki. Amma bu hələ çox zaman aparacaq. Çünki bu şüuru dəyişmək, ictimai şüuru dəyişmək, ictimai şüuru dəyişib insanları ikna eləmək, inandırmaq olduqca uzun bir zaman istəyən bir məsələdir. Yəni, bu asan başa gəlməyəcək. Ancaq bunun adımları atılır, belə görürük. Çünki artıq türklər də bir daha Ermənistanla yenidən münasibətlərimizi gözdən keçirək dedilər. Ermənilər qeydsiz, şərtsiz, yəni heç bir ön şərt tələb eləmədən buna hazır olduğunu dedilər. Paşinyan hökumət dedi ən azından. Belə deyək, 2008 və 2009-cu ildə ki, bu açılım siyasəti var idi Türkiyədə. Bu açılım siyasəti zamanında maniyələr var idi. Birincisi, Azərbaycan istəmirdi belə bir şey olsun. İkincisi, ən əsası bəlkə də bütün bu görüşmələr Türkiyə ilə Ermənistan arasında gizli gedirdi. Sonra açıldı. Çox böyük bir ehtimalla Azərbaycana həmin bəlgələri, gizlin gedən görüşlərin detallarını Rus KGB-si axtardı. Onun da öz mənfəətləri var idi. Azərbaycanda etiraz elədi ki, Dağlıq Qarabağ nə qədər ki işğaldadır, biz buna izin vermərik. Türkiyədə geri addım attı, çünki bir xalqdan qorxdu, çəkindi ki, xalq səs verməyəcək seçkilərdə. Çünki Azərbaycana hər halda Türkiyə xalqının məhəbbəti çox böyükdür. İkincisi də Azərbaycan təbii qazın qiymətlərini yüksəldəcəyi ilə filanla, yəni iqtisadi bir növü deyərdim ki, təzyiqlə Türkiyəni vaz keçirməyə çalışdı və Erdoğan hökumətdə geri addım attı. Amma ən əsas səbəblərindən biri də oldu ki, ermənilər soyqırım
şərtini ön şərt olaraq ortaya qoyurdular və türklər də bunu qəbul edə bilməzdi təbii ki. Ona görə də indi bax bu ön şərt yoxdur deyə Paşinyan hökuməti belə bir ön şərt ortaya qoymur deyə o münasibətlərin normallaşması daha real görünür, gerçəkçi görünür. Amma sizə normallaşma dedim, baxın, bu kəlmə də çox mühüm bir kəlmədir. Yəni burada reconciliation deyilən bir şey yoxdur, yəni barışıq yoxdur. Yəni reconciliation, yəni barışıq, barışma, artıq keçmişi unudaq, barışaq, dost olduq, qardaş olduq. Söhbət ondan getmir, söhbət normallaşmaqdan gedir. Yəni münasibətlər normallaşmağa başlayır. Normallaşma prosesinin axırında bəlkə reconciliation, yəni barışıq ola bilər. Yəni bu nə qədər çəkər? Bu 10 ildə çəkə bilər, 110 ildə çəkə bilər. Amma bütün hallarda gəlin belə eləyək, gəlin siyasəti dəyişək deyirlər. Gəlin artıq zorakılıq dilindən danışmayaq, şiddət dilindən danışmayaq, silah dilindən danışmayaq. Silah dilindən danışdıq, biz danışdıq silah dilindən. Bizi məcbur vaxtdılar, çünki bizə heç bir başqa çıxış yolu vermədilər, düzdür mü? Biz onlarla tutaq ki, 30 ilə yaxın müzakirə apardıq, 30 ilə yaxın, təsəvvür eləyin. Bir xüsusi beynəlxalq qurum qurdular, adını qoydular Minsk qrupu. Yenə orada Rusiya oldu, o arabuluculardan biri. Vasitəçilərdən biri, Rusiya ki, o Rusiya ki, Azərbaycanın fəlakətlərinin hamısının altında imzası var ermənilərlə birlikdə. Yəni, tərəfsizlik ilkəsi orada sıfıra endi, belə bir prinsip yox oldu. Əgər vasitəçi tərəfsiz deyilsə, heç bir vasitəçilik rolu həyata keçirə bilməz. Yəni, bir növü bizə bunların hamısını impozə etdilər, yəni üzərimizə qoydular, zorla qəbul elətdirdilər. Ondan sonra biz onlara pul da təklif elədik. Bu da, bilirsiniz, internet mediasına da sızdı. 5 milyard dollar pul təklif elədi Sarkisyana. O da qarşılığında dedi ki, yox, mən 6 milyard verim, onlar əl çəksinlər bu torpaqlardan. Biz onlara çox dedik ki, bəs biz bu torpaqlardan vaz keçə bilmərik, bu bizim milli heysiyyətimizdir, qürurumuzdur, namusumuzdur. Biz vaz keçmərik, bax, alacaq o torpaqları. Bizə dedilər ki, siz bir çalışın, cəhd eləyin. Gəncəni də itirərsiniz, başqa torpaqlar da itirərsiniz, hətta Bakını da itirərsiniz. Yəni, heç bir dildən başa düşmədilər, heç bir dildən. Biz də məcbur qaldıq, düzdür mü? Məcbur qaldıq, şiddətə müraciət elədik və nə qədər, neçə gün çəkdi bizim onları darmadağın eləməmiz? 44 gün çəkdi cəmi cümlətəni. Təəssüf ki, Qarabağın bir qismi hələ də onların əsarəti altındadır ki, onun da çıxış yolu var hər halda. Çox ümid eləyirəm ki, xoşluqla Dağlıq Qarabağın bütün yurisdiksiyasını Azərbaycana dövr eləyəcəklər. Yəni, Azərbaycan qanunları Dağlıq Qarabağ torpağında da keçərli olacaq tezliklə və bunu Ermənistan öz xoşu ilə eləyəcək. Bunun işarətlərini verirlər zaman-zaman. Yalnız, bilirsiniz, bu yaxınlarda Ermənistan başnaziri Dağlıq Qarabağ Azərbaycana tabidir kimi təxminən bu mənaya gələn sözlər demişdir. Azərbaycanındır, ərazisidir. Bəli. Ki, Dağlıq Qarabağ erməniləri onların lideri də buna etiraz elədi. Buna oyun kimi də baxmaq olar. Amma bu oyun olacaq qədər qeyri-ciddi bir məsələ deyil. Bu məsələ də var. Ermənistan Dağlıq Qarabağ yükündən qurtulub inkişaf eləmək istəyir. Bax, Ermənistan deyir ki, və Ermənistan, baxın sizə bir şey deyim, Ermənistan xalqı, düzdür, biz çox yaxşı araşdıra bilmirik onu, orada sosiyolojik sorğular apara bilmirik, orada anketlər tutaq ki, həyata keçirə bilmirik və s. Amma müəyyən şeylər var ki, onların interpretasiyasını vəziyyətə baxaraq vermək mümkün olur da. Təsəvvür edən ki, Paşinyan müharibədə məğlub oldu, amma bir daha seçildi. Yəni, niyə seçildi bir daha? Demək ki, bu Ermənistan xalqı Paşinyanın Qarabağ siyasətini dəstəkləyir. Paşinyan başından bəri nə deyirdi əslində? Əslində istəyirdi ki, həll eləsin. İlham Əliyevə deyirdi, mənə vaxt ver. Burada çox qüvvətlilər, mən yıxmaq istəyirlər, biraz möhkəmlənim. Amma daxildə imkan vermirdilər. Deyirdi, müharibəyə ged. Müharibə başlamamışdan ya da təzə başlamışdı, çox təzə başlamışdı. Paşinyan Ermənistan məclisində danışanda belə bir şey dedi. Dedi ki, istəyirsiniz, ya məclisdə danışırdı, ya Milli Şurada, nə isə bir toplantıların birində. İstəyirsiniz, dedi, müharibəni bugün dayandıraq. Yəni, bugün dayandıraq müharibəni. Yəni, nə edirik? Müəyyən torpaqları Azərbaycana verdik, dayanır. Yox dedilər. Yəni, Paşinyan vermək istəyirdi. Demək ki, Paşinyanın Dağlıq Qarabağ siyasəti başından bəri bilinirdi Ermənistanda, Ermənistan istimaiyyətində. Buna Ermənistan istimaiyyəti məğlubiyyətinə rağmen dəstək verirsə, demək ki, Paşinyanın Dağlıq Qarabağ siyasətinə dəstək verir. Yəni, deyir ki, qurtar bizi bu yaradan, qurtar biz övlətlərimizi ora göndərməyək. Ora bu qədər pul verməyək, ora əskər göndərib əskərə, tutaq ki, bu qədər pul xərcləməyək və s. Qurtar bu Ermənistan, bu torpaq ki, biz
Azərbaycanlılardan, türklərdən əxz eləmişik, almışıq, onları qovaraq, öldürərək üstündə bir dövlət yaratmışıq. Bu dövlət inkişaf eləsin. Və onlar üçün doğrusu da budur. Və buna getməyə çalışırlar, təbii ki. Mən də çox inanmaq istəyirəm və ümid edirəm ki, yavaş-yavaş bu əsirlik münaqişə artıq ortadan qalxar. Əsirlik bir əsirdən çoxdur, düzdürmü? Bunun artıq tarixi var. Bir əsirdən xeyli çoxdur, amma əsirlik deyək. İndi iki əsr olsa bicentennial deyəcək, artıq iki əsirlik deyəcək. İnşallah o qədər uzanmaz. Bunu artıq ortadan qaldırmaq lazımdır. Burada əməkdaşlıq niyə mühimdir? Baxın, biz araşdırma filan aparırıq, tez-tez bizdən əvvəl də aparıblar. Ciddi araşdırmalar aparıblar zamanında ki, əməkdaşlıq insanlar və dövlətlər arası münasibətlərə necə təsir eləyir? Və gəlinən nəticə budur ki, əməkdaşlıq eləyərsə dövlətlər, o əməkdaşlıq yeni əməkdaşlıqların doğmasına, meydana gəlməsinə önəyək olacaq, səbəb olacaq. Çox sağ olun, təşəkkür edirik. Bizim proqramımız bitir, təəssüflə. Bir cümlə buyurun. Bəli, çünki əməkdaşlıq elə bir şeydir ki, əməkdaşlıqdan hər kəs, bütün tərəflər qazanır. Amma bir az qazanar, bir çox qazanar, o nisbət fərqli olar, qeyri-simmetrik olar, bu başqa məsələ. Ona görə bu əməkdaşlıq başlanmalıdır və inteqrasiya getməlidir və çox ümid edirəm ki, bu əsirlik problem də öz həllini tapar. İnşallah. Və bölgədəki insanlar da əminamallıq içində yaşayıb, çiçəklənər. Çox sağ olun, təşəkkür edirəm ki, gözəl açıqlamanız üçün. İnşallah gələn proqramlarımızda əziz, hörmətli izləyənlər bizi izləyin. Ələkbər və Əlibəy Əskərlinin proqramını həm izləyib və onun xidmətində olacaq. Sağ olun, şad yaşayın, gələn görüşlərə qədər.